Heydər Əliyev Fondunun prezidenti Leyla Əliyeva qardaşı Heydər Əliyevi doğum günü münasibətilə təbrik edib. Biqaz xəbər verir ki, o bu barədə Instagramda fotolar paylaşıb və yazıb. Sevimli, xeyirxah, nurlu, ağıllı və layiqli qardaşım Heydər ad günü münasibəti ilə təbrik edirəm. Qoy bütün arzuların yerinə yetsin. Hər şeyə görə sənə minnətdaram. Allah hamıya can sağlığı versin, sevgi, sülh, əminamanlıq və xeyirli günlər qismət edəsin. Qeyd edək ki, Heydər Əliyev 1997-ci ildə Bakıda anadan olub. O, Ada Universitetinin məzunudur.